Salam, hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləciləri. Masazırda mərkəzi yola yaxın, yəni mərkəzdə 1 nömrəli məktəbə yaxın belə bir 4 otaqlı 2 mərtəbəli həyət evi satışa çıxıbdır. Ev tam təmirli vəziyyətdədir. Bu evin üst görünüşüdür. Evin üst görünüşdə göründüyü kimi divarlar daşla örtülübdür. Həyəti bir maşın rahatlıqla yerləşə biləcək bir həyəti qalıbdır və elektron darvazası qalıb. Darvaza da çox enlidir, yarım yəni, maşın rahatlıqla həyətə daxil ola bilər. Həyətə döş döşənibdir. Göründüyü kimi evin üs görünüşü çox gözəl təmir olunmuş, keyfiyyətli tikili bir həyət evidir. Mərtəbə arası monolit betonludur. Həyətdə belə bir üçdana yəni ağac əkmək üçün yer də saxlanılıb, artıq ağaç da əkilibdir. Həyətin trapu qoyulubdur. Qaz, su, işıq daimidir. Kanalizasiya sistemi mərkəzidir. Sənədli yerdir. Çıxarış mülkiyyətdir sənədi. Və evə daxil olaraq Evə daxil olduqda, yəni dəhliz. 1-ci mərtəbədə onu qeyd etdim ki, büro otaq, mətbəx və hamam otağı yerləşir. Bura 2-ci mərtəbəyə qalxmaq üçün pilləkəni. Və 1-ci mərtəbədə ilk öncə sağ tərəfdə Belə bir salon otağı yerləşir. Göründüyü kimi ev tam təmirli vəziyyətdədir. Kombi sistem hər otağa çəkilibdir. Salon otağı döşəməsi laminatdır. İşıqlı otaqları var. Gün işığı düşür hər bir otağa. Pəncərə sütundə hər bir otaqda karniz altı üstündə yer saxlanılıbdır. Piləkən altı burda. Göründüyü kimi boş saxlanılıbdır, ya yəni, müəyyən əşyalar yığmaq olar və burada bir kladovkada şkaf da düzəltmək olar və birinci mərtəbədə sanitar qovşağı, yəni hamam otağı metlaq kafl edilib və döşəməsi istilik sistemidir. E, Koridorda da kombi sistem üçün yəni e, xətt də çəkilibdir. Onu qeyd etdim ki, evin birinci və ikinci mərtəbəsində eyvanı yerləşir. Bura mətbəxidir. dörd bir tərəfi qoşa daşla tikilir. Fundament karkaz betonudur. Bura birinci mərtəbədə eyvanı, eyvanı kombi üçün yerdə eyvan, yəni bax bu hissədə kombini burada yerləşdirmək üçün bütün xətlər çəkilib, qaz, su, işıq xətləri də hər biri çəkilibdir. Artıq eyvanda artıq son tamamlama işləri gedir. Birinci mərtəbə ilə tanış olduq. İndi isə e, ikinci mərtəbəyə qalxaq və ikinci mərtəbə ilə də tanış olaq. İkinci mərtəbədə 3 yataq otağı yerləşir. Artıq ikinci mərtəbədəyik və göründüyü kimi dəhlizi çox işıqlıdır. İlk öncə bir yataq otağı ilə başlayaq. Yəni 3 yataq otağı yerləşir qeyd etdim kimi kombi sistemi hər bir otağa çəkilmişdir. Bu, ikinci mərtəbədə geniş bir yataq otağı, yəni geniş olan bir yataq otağı. Bura da iki pəncərəsi var yataq otağının. Otaqların hər biri dəhlizə açılır. Bura ikinci bir yataq otağı. və 3-cü yataq otağı. Verə bu yataq otağından da görünür ki, kondisioner üstündə işıq xətti çəkilib. 2-ci mərtəbədə olan eyvanı. Sənəd qaydasındadır. Çıxarış büdcətdir, notarial kontorda alıbı sadiqə gətiriləcəkdir. Ev göründüyü kimi tam təmirli vəziyyətdədir, artıq yaşayışa yararlı vəziyyətdədir. Qiymət münasibdir. Alıcı ilə satıcı arasında razılaşıb e, qiymətdə də endirim olunacaqdır. Bura isə ikinci mərtəbədə olan hamam otağıdır. Döşəməsi istilik sistemi çəkilibdir. Ev haqqında əlavə məlumat almaq isteyenlər aşağıda göstərilən nömrələrlə əlaqə saxlayıb daha doğrun, daha ətraflı məlumat əldə edə bilərlər. Hər kimə ular sallah xeyrini versin.